Buraxılışımız davam edir. Azərbaycan iqtisadiyyatında prioritet sahələrdən biri də turizmdir. Xüsusilə bölgələrdə bu sektora diqqət ildənlə artırılır. COP29-un sədrliyi ilə də iqlim fəaliyyətinə vahid və çox sektorlu yanaşma tətbiq edilib. Samit çərçivəsində turizm məsələləri müzakirə olunub. Bildirilir ki, bu sektor iqlim dəyişikliyinin həllinə kömək etmək üçün böyük potensiala malikdir. Bu, eyni zamanda o da vurğulanıb ki, COP tarixində ilk dəfə turizm gündəliyinə inteqrasiya olunub. Bugünü turizmə həsr etməklə biz mühüm sektorda iqlim problemlərinin həlli istiqamətində addım atırıq. Turizm dünyanın demək olar ki, hər tərəfini əhatə edən bir sahədir. Turizm nəqliyyat, yerləşdirmə və resurs tutumlu fəaliyyətlər nəticəsində qlobal istixana qazı emisiyalarının əhəmiyyətli bir hissəsinə cavab etdi. Bu sektor həm də iqlim dəyişikliyinin təsirinə həssasdır. Of its kind of UNFCCC. Dünyanın